Cəlil Babayev. Mən təbəqqi edirəm. Xahiş elirəm, insanlara bu qədər əziyyət vermə. Allahın belasına gələcəksən. Bunu Kanal 10-da müsahibəsində tanınmış ictimai xadim, tibb elmləri namizədi Rəşid Mahmudov deyib. Bular istəyir ki, bəlkə o məmurlar özləri çıxanlar istəyir ki, bəziləri ermənipərəst, erməni, erməni başçı adamlar çoxdur burada, rus başçı adamlar çoxdur burada. Onlar istəyir ki, oğul, burada bir çaxtnaşma olsun. Mən bütün bu çaxnaşmaların əleyhinəyəm oğul. Açıq deyirəm sizə. Biz düzgün yoldan. Sən bunu yeməsənmi? Cavab vermirsən, türmə. Mən hətta istərdim eşdirmə də salmasınlar. Onların varını dövlət elindən alsın, hamısını oğul. Alnın alanından sonra Rəşid müəllimə verdiyi qədər pul versin, ondan sonra Rəşid müəllimi tanıyacaq, salam verəcək mə. Yoxsa verməyəcəm əsla. İstəyirəm o <laughs> dediyiniz erməni yani başlar, rus başlar dövlət qurumlarında, parlamentdə. Şo, bəli, bəli, o qlası. Mən səs. Nəyəinki də KKB-də də var. Polisdə <laughs> də var. Əm obrisi qurumlarda e da var. Dövlət başçılıqlarında da var. Usail Babayevin nənəsi erməndidə bərbərdədə göstərdilər axı. Sizi kim televiziyada adamları gedir çəkib göstərdi ki, onun nənəsi budur, adı, familiyası ilə göstərdilər. Sahil Babayev mən təbəqqi elirəm. Xahiş elirəm. İnsanlara bu qədər əziyyət vermə. Allahın bəlaсына gələcəksən. O Səlim idi, Səlimov idi, kim idi? Səlim idi. Səlim Müslümovdan artıq döysən, sən də orada türmədə yatacağsan ha. Mən sənə açıq deyirəm burdan. Sən qanunu işlədirən, düzgün işlədirən, yetirənə yox yazırsınız, göndərirsiniz. Güya zaddlandı. Göndərir, buna düşmür yalanlar. İmtiha yazırlar hamsına. Ayıbdır. Ayıbdır. Bunun bəlasını çəkəcəksənsə biz bunu dövlət verə bilməsə də Allah sənə cəzasını çəkdirəcək. Həqiqət söyləyirəm mən.